6, 5, 5, 9, 8, 8, 5, 7, 4, 5, 6, 9, 8. Cevap? 9. Süper. 7, 7, 8, 9, 6, 3, 5, 5, 2, 3, 8, 9, 4, 5, 6, 2, 9. Çıxılsın. 81. Əla, süper. 5 üstə gəl 8 üstə gəl 9 üstə gəl 6 üstə gəl 3 üstə gəl 2 üstə gəl 1 üstə gəl 4 üstə gəl 5 üstə gəl 7 üstə gəl 8 üstə gəl 9. 67. 9 üstə gəl 8 üstə gəl 7 üstə gəl 6 üstə gəl 5 üstə gəl 4 üstə gəl 3 üstə gəl 2 üstə gəl 1. 45. 5 üstə gəl 6 üstə gəl 3 üstə gəl 9 üstə gəl 8 üstə gəl 5 üstə gəl 6 üstə gəl 3 üstə gəl 2 üstə gəl 4 üstə gəl 5 üstə gəl 8 üstə gəl 9 çıxılsın 53. 8, 5, 9, 6, 3, 2, 4, 7, 4, 6, 9, 63. Çıx, 8. 55. 2, 3, 5, 6, 9, 8, 7, 4, 1, 8, 9 и 7. Ответ? 69. Молодец.